إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ondan sonra 19-cu hədis Ayşə radiyallahu anhənin hədisidir. Deyir ki, Dəxələ Abdurrahman ibn Əbi Bəkir as-Siddiq radiyallahu anhu alə nəbiyyə sallallahu aleyhi və səlləm və ənə müstənidətuhu ilə sadri və məə Abdurrahman sivakun rətbun yəstənnu bihi. Fəəbəddəhu Rasulullah sallallahu aleyhi və səlləm bəsarahu fəəxəztu sivakə fəqadimtuhu. ونفضته وطيبته ثم دفعته إلى النبي صلى الله عليه وسلم فاستنى به عائشة رضي الله عنها دير كي عبد الرحمن ابن أبي بكر الصديق رضي الله عنه عنهما پیغمبر صلى الله عليه وسلم yanına داخل oldu. عبد الرحمن ابن أبي بكر الصديق رضي الله عنه عائشة رضي الله عنها'nın kardeşidir. Deyir ki, o Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına daxil oldu. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm ölüm ayağında ikən və deyir ki, o da Peyğəmbər sallallahu əleyhi və səlləmdə mənim sinəmə söykənmişdi. Ayşə rədiyallahu anha deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu vaxtı mənim sinəmə söykənmişdi və deyir ki, Abdurrahmanın əlində yaş sivak var idi və o ilə sivaklanırdı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu vaxtı deyir ki, gözlərini ona tərəf qaldırdı, yəni onun əlindəki sivaka baxırdı və deyir ki, mən sivakı götürdüm, yəni Abdurrahmandan deyir ki, sivakı götürdüm, onu ağzımla işlənmiş tərəfini, yəni ağzımla deyir ki, yəni diddim, dişlərimlə diddim, təmizlədim və sonra deyir ki, onun üçün, yəni yeni yer açdım sivakdan sivaklanması üçün və sonra onu təmizlədim, sonra onu Peyğəmbər sallallahu aleyhi və sələmə verdim və onunla sivaklandı. Və Ayşə radiyallahu anha deyir ki, "Fəmə raəytu Rasulullah sallallahu aleyhi və səlləm istənnə istinənən əhsənə minhu." Və deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin kimi, onun kimi, yəni sivaklanan görməmişəm. "Fəmə ədə ən fərəğə Rasulullah sallallahu aleyhi və səlləm rafə yədəhu əv isbəhu sümmə qalə fir rafiqil ə'lə." Və deyir ki, çox vaxt keçmədi, Peyğəmbər sallallahu aleyhi və səlləm sivaklandı, qurtardı və barmağını deyir ki, göyə qaldırdı və dedi ki, uca dostluğa, uca yoldaşlığa, üç dəfə dedi ki, uca yoldaşlığa. Yəni, bu vaxtı Peyğəmbər sallallahu aleyhi və səlləm dünyada qalması, yəni yaşaması, yenə də biraz da yaşaması, yoxsa ölməsi seçimində idi. Çünki bu Peyğəmbərlərə verilən bir seçimdir və Peyğəmbər sallallahu aleyhi və səlləm də deyir ki, uca yoldaşlığı seçir. Uca yoldaşlığı seçir. Və Ayşə radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfat edərkən mənim sinəmə söykənmişdi. Başı deyir ki, mənim sinəmin üzərində idi. Başqa ləfzdə gəlir ki, fəraituhu yanzuru ileyhi. Mən gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ona baxır. Yəni, onun əlindəki sivaka baxır və deyir ki, və əraftu ənəhu yuhibbu sivaka fəqultu əxuduhu ləkə fəəşara birəsihi ənnəam. Və bildim ki, deyir, o sivakı sevir və dedim ki, onu sənin üçün götürünmü? Və başı ilə işarə etdi ki, bəli. Yəni, onu Abdurrahmandan götür. Hədisdən götürülən faydalardan yaş sivakla sivaklanmağın müstəhəb olması və həmçinin islahu sivak və təhiyyətuhu, yəni sivakı düzəltmək, onu hazırlamaq sivaklanan üçün və həmçinin faydalardan başqasının sivakı ilə təmizlədikdən sonra başqasının sivakı ilə sivaklanmağın caiz olması və həmçinin işarə ilə bildirilərsə, bildirilərsə ona əməl etmək bu da həmçinin faydalardandır və həmçinin fayda olaraq yəni gətirir ki, rafiqul ə'lə, yəni orada Peyğəmbər sallallahu aleyhi və səlləmin seçdiyi uca yoldaşlıq şeyx deyir ki, burada Nisə surəsində keçən ayədəki kimi ayədəki yoldaşlıq qəsd olunur, hansı ki, nemət verilən şəxslərin
kimlər olması Allah Teala deyir ki: "Ellezine en'ama Allahu aleyhim minen nebiyyin ve siddiqin ve şuhada ve salihin." Nemət verilən kəslər, o kəslər ki, peyğəmbərlər, siddiqlər, şəhidlər və salihlər. Yəni onlarla yoldaşlığı Peyğəmbər sallallahu əleyhi və səlləm seçir cənnətdə. İnnəməl müminunəllezîne izâ zükirəllâhu vəcilət qulûbuhum.